Əziz, gəl belə bir şey eləyək. Məsəl üçün biz gəl rəqəmlərdən ümumiyyətlə danışaq, doğum tarixinə görə də ki, yəni bir xüsusiyyətlərini elə belə açıqlayaq bizim verilişdə də, yəni bir xatirə olaraq qalsın, həm də insanlar çox soruşurlar ki, məndə necə oldu, məndə necə oldu. Okey, problem yoxdur. Gəlin elə başlayaq şuur sayı 1-lərdən, amma şuur sayı 9-da da sona kimi baxsınlar. Yəni gedirik də bayağı bir zamanımızı alacaq. Deməli nə öyrənmişəm? Biz həmişə master klass veririk. 1-dən başlayırıq, 9-a qədər gedirik. Deməli 9-dar ora qədər danışılan heç nəyi eşitmirmiş. Məncə özün gözləyirmiş. Ya məndən daha şəfqətli danışdıqlardı. Belə. Bir də insanların çoxlarında hamı özün gözləyir. Mən həmişə deyirəm, mən davamlı təlimlər keçirəm, master klasslar keçirəm. Ruska vərəqi deyirəm götürün. Bütün qohum-əqrəbavızı, ana-atavızı, hamının doğum tarixini yazın. Və biz də onların şuur sayını çıxardım. Məsəl üçün ayın 13-ü dünyaya gəlib, 13-ü belə yumrulayın, aşağı yazın 4. Və mən 4-lərdən danışanda ona baxın, 5-dən danışanda birinə baxın, 3-dən danışanda birinə baxın ki, görün həqiqətən üst-üstə düşürmü? Ya mən zaten bilirəm ki, üst-üstə düşür. Niyə bu texnikanı deyirəm ki, indi izləyicilərimiz eləsin? Çünki fərqindəlik təəccüblənəcəklər. Təəccüblənmə səbrə salır. Qoy biraz səbrə düşsün insanlar. İzah edə bildim. Biraz faydamız toxunsun. Başlayaq şuur sayı 1-lərdən. Şuur sayı 1 kimdir? Ayın 1-i, 10-u, 19-u və 28-i dünyaya gəlmiş bütün ayların fərqi yoxdur. Bu tarixdə dünyaya gəlmiş insanlar şuur sayı 1 sayılır. Himayədar planet Günəşdir. Yəni daim parıldasın. Daim, yəni ən böyük planetlərdən biridir bu arada Günəş və şuur sayı 1-lər müsbətdə idealistlər, idealizm var, liderlik var, himayədarlıq var. Yəni bu insanlarda himayədarlıq var. İnsanları bölürlər. Hər kəs insanı bölür. Bayaq dediyim kimi insanları bölürlər. Özününki və ya da. Özününkünü axırıncı köynəyində verər, ya da heç nəyi verməz. Amma birin necə özününki və ya da oluruq? Birə tabe olduğumuz zaman oluruq birin özününki. Və bu arada birlər yoxlayırlar. Dostum deyir, mənimki deyir. Və bir nə qədər ki mənimki deyir, o qədər çox özünkilərdən zərbə alır. Mənimsədiyi zaman zərbə alır o adamlardan. İstər dostundan, istər yaxınlarından. Çünki daim sənə ona göstərilir ki, heç nə sənin deyil. Bir davamlı olaraq neyir? Mənimkidir deyir. Və şuur sayı 1-lərin mənfilərində despotizm var, konservatizm var, aqressiya var. Və bu necə baş verir? Misal üçün, konservatizm nədir? Keçmişlə yaşamaqdır. Mühafizəkarlıqdır. Birlər keçmişlə yaşayırlar. Nəsə oldu, ilişir, qalır orada. Despot nədir? Deyinir. Mənim bir yaxın dostumun atası şuur sayı 1-dir. Mənim atamda da bu arada 1-dir. Uşaqlıqdan bəri bir istəyir ki, hər kəs onun kimi düşünsün, hər kəs onun kimi hərəkət eləsin, hər kəs onun kimi yəni eləsin hər şeyi. Mənim atam 1-dir. Bazacaqdan qaşığı belə tutmama qarışırdı. Bunu belə eləmə, belə elə. Kalbas çörək yerdim, bunu belə etsən daha yaxşıdır. Falan şeyi belə eləməlisən. Falan şey orada var, belə eləməlisən. İzah edə bildim. Avtomatik olaraq malı girir ki, mənim kimi elə. Onlarda da var da elə. Birdə də ən çox elə birdə başlayır da. Belə eləməlisən. Deyir ki, şuur sayı 1-in ardıca getmək risklidir. Risklidir o insanlarca. Niyə? Həddən çox illüziyaları var. Bu yenə də ağıl proqramındadsa da, indi insan ola bilər ağıl proqramından çıxıb necəsə, amma böyük bir əksəriyyətdə həddən çox illüziya var. Mənim bir dostum var idi. O bir şirkət qurdu, ayın 10 dünyaya gəlib, onun da 10 dünyaya gələndə daha çox illüziyalar olur bu arada. 10 dünyaya gəlib və biznesi qurdu, belə olacaq, yaxşı olacaq falan, belə elə, yaxşı da gedirdi. Amma siz nə təqdim? Məsəl üçün, siz mənə deyirsiniz ki, bugün bu sabahları və yaxud da ki, bunu eləsəm bu kontraktı imzalayaram. Şu avtomatik olaraq beyində deyir ki, mən bu kontraktı imzalamışam, gedirdi, borca girirdi, falan şeyləri eləyirdi, bu kontrakt imzalanmırdı. Və bu nədir? İllüziyalarda həddən çox. İdealistlər hər şey yaxşı olacaq. Getdik. Və Suicide deyir ki, ən çox böhranlar birə göndərilir. Niyə? Çünki birin dəyişimi çətindir. Bir dəyişmək istəmir. Bir əyilmir. Mən deyir. Mən özüm eləyəcəm, mən eləyəcəm. Heç kim ehtiyacım yoxdur. Mən də deyəndə vurur iki təpəsindən, ağıllı ol. Ona elə birini ardizə etmək risklidir. Amma bir müsbətdə liderdir. Bir müsbətdə mükəmməl strategiya verə bilir. Yəni, strategiya nədir? Sən deyirən ki, mən bu günləri dükan açmaq istəyirəm. Bir deyəcək, davay yazaq. Harda açmaq istəyirsən? Misal üçün, neçə manatlıq yer? 500 manatlıq, yoxsa 800 manatlıq yer? Şəhər olsun, yoxsa filan. Sən üçün başlayır strategiya cızmağa. Mənim missiyam birdir, mən bunu özümdə görürəm. Kimsə mənə nə ilə gələndə, mən avtomatik olaraq adama strategiya cızıram ki, birinci bunu elə, ikinci bunu, üçüncü bunu, dördüncü bunu. Birbaşa strategiya verə bilirəm.
Eyni üzrə də şuur sayı 1. Şuur sayı 1 finansist sayılır. Rockefeller 1-1 idi. Hətta elə bir. Rockefeller şuur sayı 1, missiya 1 idi və bizə nə öyrətdi? Finansal qrammatikanı öyrətdi. Finansal qrammatikanı, pulu necə idarə eləmək lazım olduğunu öyrətdi. Necə qoruyub saxlamaq və necə artırmaq lazım olduğunu, riskləri. Çünki bir risk eləyir ancaq. Doğrumu? Bir haqqında bunlar var. Yadıma düşdükcə də əlavə olaraq deyəcəm. Keçək 2-yə. Şuur sayı 2, birin bir də problemi yadıma düşdü. Birin bir də problemi həddən çox mən deyir və ruh reallaşır fərdi işdə və ya sahibkarlıqda. Özü tək olmalıdır. Öz evində və ya birilərin həmişə özlərinin teritoriyası var. Xoşları gəlmir ki, onların ərazilərinə girsinlər. Həmişə xəçir, mənim otağım, mənim əşyalarım dəyməyin. Mənim otağıma girin, mən rahatçılığıma toxunmayın. Kimsə onun rahatçılığını əlindən aldı, avtomatik olaraq başlayır xəstələnməyə. Mənim bir dostum var, o belə idi, tək qalırdı qardaşı ilə, bir evdə qalırdılar da. Öz otağı, evi, yəni özü istəyəndə durdu, yeməyin hazır idi falan belə. Sonra qardaşı evləndi və həmin evə gəlində və avtomatik olaraq bunun rahatçılığı pozuldu. Elə olurdu ki, evdə qala bilmirdi, elə olurdu ki, qalırdı, amma yemək istədiyi kimi bişirə bilmirdi və insan gözümün qabağında xəstənə gedirdi. Düzdür, indi çıxdı getdi Amerikaya ki, yox, mən burada qalmaq istəmirəm. Vaxtı gətirdi, çıxdı getdi Amerikaya ki, mən orada hər şey eləyəcəm. İndi oradadır. Belə, şuur sayı 1 nədir? Hər şey mən deyən kimi olmalıdır deyir. Olmalıdır, hər şey sən istəyən kimi olmayacaq.